Mənim adım Əslidir. Gördüyünüz bu adamlar mənim ailə üzvlərimdir. Böyük ailəmlə Xocalıda yaşayırdıq. Demək olar ki, mən onlarla hər gün bir yerdə, bütün məclislərdə olurdum. Hər şey çox gözəl idi. 1992-ci il fevralın 25-inə qədər. Erməni qoşunları onların hamısını bir gecədə vəhşicəsinə qətlə yetirdilər. Qardaşlarımı, bacılarımı, onların övladlarını, qohum əqrəbəmi və ilk nəfər 7 yaşında Sevinci gözlərin qırpmadan vəhşicəsinə qətlə yetirdilər. Bu genosiddə nəsildən təkcə mən sağ qalmışam. Belə bir faciəni mən heç bir millətin nümayəndəsinə, hətta ermənilərin özünə də arzulamazdım.